İyulun 15-də Azərbaycan Prezidenti İlham Əliyevin sədirliyi ilə bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirə keçirilib. Dövlət başçısı müşavirədə vacib məqamlara toxunub. Azərbaycan-Ermənistan əlaqələrinin normallaşdırılması istiqamətində müəyyən addımlar atılsa da, delimitasiya üzrə işçi qrupun birinci görüşü keçirilsə də, hələlik real nəticənin olmadığını deyən Prezident bildirib ki, baxmayaraq vətən müharibəsindən 1 il 8 ay ötüb, ancaq əfsuslar olsun ki, rəsmi İrəvan hələ də üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. Faktiki olarak indi sülh danışıqların başlanması üçün əsas yaradılıb. Yenə də Azərbaycan təşəbbüs göstərib, yenə də bu 5 prinsipi formalaşdıran bizik və əgər biz bu təşəbbüsü öz üzərimizə götürməsəydik, bugünə qədər bu istiqamətdə də heç bir inkişaf olmazdı. Düzdür, Ermənistanın bizim təkliflərimizi hansı ki beynəlxalq hüquq, norma və prinsiplər əsasında formalaşan təkliflərimizi qəbul edilməsi müsbət hal olsa da, hələ ki konkret addımları yoxdur. Azərbaycan və Ermənistan xarici işlər nazirləri görüşəcəklər. Mən hesab edirəm ki, bu görüşün yaxşı nəticəsi o ola bilər ki, Ermənistan tərəfi öz işçi qrupunu formalaşdırsın. Çünki sülh müqaviləsinin hazırlanması üçün Azərbaycan tərəfi öz işçi qrupunu artıq formalaşdırıb və o qrupda təmsil olunan üzvlər də müəyyən edilib. Ermənistandan hələ ki belə bir addım atılmayıb və hesab edirəm ki, bu yaxşı nəticə ola bilər. 10 noyabr bəyannaməsi faktiki olaraq Ermənistanın kapitulyasiya aktıdır və müharibədə məğlub edilən tərəf kimi Ermənistan öz üzərinə öhdəliklər götürmüşdü. Onlardan biri də erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılması ilə bağlı idi. Prezident bildirib ki, bugünə qədər bu məsələ də öz həllini tapmayıb. Biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır, bu məsələ öz həllini tapmayıb. Ermənistan 10 noyabr bəyannaməsinə zidd olaraq bu öhdəliyi yerinə yetirmir. Rusiya sülh məramları, hansı ki Rusiya tərəfi də 10 noyabr bəyannaməsini imzalayıb, onları buna məcbur etmir. Və əlbəttə ki, bu dözülməz vəziyyətdir. Çünki erməni silahlı birləşmələrin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir. Əgər Ermənistan Azərbaycan ərazisindən öz silahlı birləşmələrini çıxartmaq istəmirsə, onda açıq bizə bunu desin. Biz də işimizi bilək və bizim cavabımız nə olacaq, onu bəlkə də indi demək yersizdir. Ancaq bu, 10 noyabr bəyannaməsinin kobudcasına pozulması deməkdir. İkinci mənfi məqam ondan ibarətdir ki, yenə də həmən 10 noyabr bəyannaməsində Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında irtibat qurulmalı idi və Ermənistan buna boyun əymişdi. Bu öhdəliyi özlərinə götürmüşdü. Ancaq bugünə qədər bizə bu imkan verilmədi. Ermənistanın baş naziri Nikol Paşinyan, xarici işlər naziri Ararat Mirzoyanın Qarabağın statusunu yenidən gündəmə gətirməsinə toxunan dövlət başçısı Ermənistanda mənfi meyilləri gücləndirənlərə sərt reaksiya verdi. Hələ ki bu hansısa bir ciddi fəsada çevrilməyib. Amma əgər bu zərərli meyillərin qarşısı alınmasa, bir gün bunun fəsadı ola bilər. Biz bunu istəmirik. Biz sülh istəyirik, biz müxaribə istəmirik, heç vaxt da istəməmişik. Və nəyi etmişiksə, Azərbaycan ərazisində etmişik, özü də elə etmişik ki, hər kəs həsəd apara bilər bizim hərbi əməliyyatımıza. Ancaq bu meyili görməmək də mümkün deyil. Ona görə biz bunu görürük, təsbit edirik, xəbərdarlıq edirik, hərə də öz, necə deyərlər, payını alsın bizim xəbərdar
razılığımızdan. Prezident bildirib ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin iki tərəfli görüşdən sonraki nəticələrini gözləyirik. Ondan sonra hansı addımların atılacağını müəyyən edəcəyik.